Salam qızlar, hər birinizi xoş gördük. Deməli, bu günlərin haqqında danışacağıq. Bu günləri quru dərilər üçün qəşəng bir üz qulluğu haqqında danışacağıq. Quru dərilər nələrdən istifadə etməlidir? Bilirsiniz ki, quru dəri demək, dərinin tez qocalması, yaşlanması, qırış düşməsi deməkdir. Ona görə də nə edirik? Sizin dərinizi nəmli saxlayırıq. Bəs necə nəmli saxlayırıq? Gəlin onu videoya keçib bilək. Quru dərilər də eyni ilə bütün dəri tipləri kimi üz qulluğunda ardıcalıq, sıralama eynidir. Sadəcə olaraq siz fərqli tərkibli məhsullar seçməlisiniz. Əgər yağlı dəri daha çox niacinamid, çay ağacı yağlı məhsullara üstünlük verirdisə, siz çalışmalısınız tərkibində kollagen, kilaron, nəmləndirici özəlliyi çox olan məhsullara yönələsiniz. Gəlin çox uzatmadan başlayaq elə üz yuma gelindən. Çünki üz yuma geli hər zaman bütün videolarımda deyirəm, üz qulluğunun olmazsa olmaz ilk addımıdır. Əziz quru dərilər, qarşımda 3 fərqli üz yuma geli var. Bunların içərisində qiyməti 45-50 manat arası olan da var, 20 manata qədər, 25 manata qədər olan da. Yəni ki, hər üçü keyfiyyət olaraq çox keyfiyyətlidir. Bəyəndiyim, özəl olaraq sizin üçün seçdiyim məhsullardır. Yəni, əminəm ki, bunları alıb 100% razı qalarsınız. Bunlar nə edir? Gəlin başlayaq Farmstay markasından. Seramit tərkiblidir. Quru dərilər üçün olmazsa olmaz aktiv maddələrdən biri də seramitlərdir. Seramitlər dərini maksimum nəmləndirir, pürüzsüz eləyir, parlaq eləyir. Quru dəri hər zaman mat olur, cansız olur və sanki daxildən gələn o ışıltı onların üzündə olmur. Amma siz dərinizi nəmləndirsəz, nəmləndirici özəllikli üz qulluq rutininə keçsəz, o zaman görəcəksiniz ki, dəriniz necə ışıl-ışıl parıldayacaq və o qədər sevəcəksiniz ki, hətta üzərindən makyaj belə etmək istəməyəcəksiniz. Üz yuma geli səhər və axşam istifadə edirsiniz. Tərkibi seramitlərdir. Sonra gəlin keçək elə qiymət olaraq aşağıdan yuxarıya doğru. Baxın, My Iceland markasının 7 Days seriyasını çox bəyənirəm. Çünki cəmi 7 günə effekt verən bir seriyadır. Yəni, bunun üzərində gördüyünüz 7 Days-in mənası odur. Marka çox iddialıdır və bunun da tərkibi sırf 4D kollagenlə də zəngindir. 4D kollagen nə deməkdir? Bu, sizin dərinizdə nəmliliyi artırır, kollagen sintezini artırır. Yəni, həm dəriniz nəmə doyur, həm də eyni zamanda daima gənc qalır. Kollagen sintezi olan bu, sizə məsləhət gördüyüm sırasındadır. Ondan sonra Algotox aralarında bəlkə də ən çox sevdiyim məhz budur. Medipil markasındandır. Ümumiyyətlə, mən Medipil markasını çox sevirəm. Koreyanın bir növrəli markalarından biridir deyə bilərəm. Məhsulları həqiqətən də çox keyfiyyətli olur. Xüsusilə də lifting effekti verən kremlər olsun, Botox serumları olsun, çox əladır. Bu arada anti-age özəllikli məhsullar haqqında da danışacaq növbəti videolarımızda. Ona görə də nə edirsiniz? Kanalıma abunə olursunuz ki, hər videodan xəbəriniz olsun. Bu arada CeraVe markasında quru dərilər üçün yaxşı bir seramitlərlə, gilaron turşusu ilə, niacinamidlə zəngin olan bir üz yuma geli var. Buralara bir yerə şəklin qoyaram, baxarsınız. O da çox yaxşıdır. Üz yuma geli ilə qurtardıq. İndi isə keçirik tonerə. Nə yalan deyim, quru dərilər üçün yaxşı toner seçmək biraz çətindir. Çünki dərləri həm qurudur, həm də nisbətən həssasdır. Ona görə də mən sizə sakitləşdirici, nəmləndirici özəlliyi çox olan 2 dənə fərqli toner məsləhət görəcəm. Biri Türk istehsalıdır. Rozens markasının yəqin ki, tonerlərinin o namı gəlib sizə də çatıb. Çox məşhurdur. Hətta inanın ki, mən İstanbulda olanda görürdüm ki, Koreyalılar, Yaponlar, baxın, məhz bu toneri çamadan alırdılar, ancaq onun içinə doldurub özləri ilə aparırlar, çünki çox bəyənirlər. Tərkibi nədir? Tərkibi qızıl güldən ibarətdir. Qızıl gül həm sizin dərinizə gəncliyi bəxş edəcək, həm sizin dərinizi təravətli edəcək, eyni zamanda da onun parıldamasına, nəmlənməsinə kömək edəcək sakitləşdirici özəlliyi var. Toner olaraq Gülbirlik markasının gül sularını sizə şiddətlə tövsiyə edərəm. Və Koreya markası da Frudia markası tərkibi ilə mənim favorimə çevrilib. Çünki vegandır, yalnız meyvə tərkiblidir. Baxın, bu markanın, Frudia markasının tonerini ala bilərsiniz. Bu, biraz süt kimidir. Ona görə də dərinizi nəmə doydurur. Dəri parlaq olur, nəmli olur. Ən əsası quru dərilər
Siz dərinizi nəmləndirdikcə sizin dərinizin elastikliyi artacaq. Bu çox gözəl bir şeydir. Bu o deməkdir ki, sizin dərinizin qırışlanıb qocalması, yaşlanması gecikəcək. Ona görə də toner olmazsa olmazdır. Bu tonerlərin tərkibində turşular olmadığına görə, nəmləndirmə, sakitləşdirmə özəlliyi olduğuna görə gündə 2 dəfə səhər və axşam istifadə edə bilərsiniz. Çox bəyəndiklərim sırasındadır. Bu arada bu məhsulun da qiyməti çox münasibdir deyə bilərəm. Məncə də Frutiyada 29 manat, hətta qiymətini demişdim, qeyd etmişlər. 29 manat bu, 19 manat isə budur. Amma yenə də qiymətlər bugün üçün, 2023-cü ilin aprel ayı üçün keçərlidir. Zamanla nə olar bilmək olmaz. Ona görə də nə edirsiniz? Arzun Beauty-ni izləyirsiniz ki, həm indirimlərdən, həm qiymətlərdən daim xəbəriniz olsun. Üzüma geli toner bitdi. İndi isə keçirik serum addımına. Serum olaraq quru dərilər sizin üçün olmazsa olmaz gilaron serumudur. Gilaron turşusu sizin dərinizi nəmə doyduracaq. Nəmi sanki sizin dərinizə həbs edəcək. Dəriniz daha parlaq, daha ışıltılı olacaq, mimik qırışlar sanki dolacaq. Yəni, gilaron turşusu, ümumiyyətlə, mən deyərdim ki, elə yağlı dəri üçün də, quru dəri üçün də olmazsa olmazdır. Sadəcə olaraq, bunun da istifadə etməyin düzgün yolu var. Məncə, o düzgün yolu çoxları bilmir. Çünki sanki bu çox vurgulanmır, yaddan çıxır. Ona görə də mən bunu sizin üçün özəl olaraq qeyd etmək istəyirəm ki, əgər siz üzünüzə gilaron serumu istifadə edəcəksinizsə, o zaman dəriniz mütləq nəmli olmalıdır. Üzünüzü yudunuz, tonerlədiniz. Toner gözləməyin, çox dərinizi hopsun. Elə anındaca o üzünüzdə nəmli qalmışkən tələsin gilaron serumunuzu çəkəsiniz. Çünki gilaron serumu sanki dəriyə o nəmi həbs edir və altda nəm olmayanda isə əksinə edir. Dəridəki nəmi özünə götürür. Ona görə də gilaron serumunu istifadə etməyin düzgün qaydalarını bilmək, ona riayət etmək lazımdır. Və əgər deyirsinizsə, başqa nə etsəm daha yaxşıdır, daha çox dərim nəmli olar, bu gilaron serumu ilə nə işləsəm mənim üçün daha faydalıdır, bax o zaman mən sizə ya Avène markasının, ya La Roche markasının termal sularını, nəmləndirici mistlərini məsləhət görərəm. Frutiya markasından da var, bu çox gözəldir. Qabaqdan isti aylar gəlir. İstidən bunaldınız, sıxıldınız, dəriniz qurudu, hiss edirsiniz ki, dəriniz quruyub, bu qurudu. Baxın, bu spreydən götürüb üzünüzə 1-2 fıs belə vurursunuz və anında dəriniz nəmlənir. Elə onu vurmuş gəl, üzünüzdə bu termal suları, mistlərin damcıları varkən nə edirsiniz? Tez gilaron serumu onun üstündən çəkirsiniz ki, dərinizə o nəmi həbs eləsin. Yəni ki, gilaron serum bütün quru dərili xanımların üz qulluq rutinində olmalıdır. Yanında termal sular, mistlər də olsa nə gözəl. Gilaron serum haqqında danışdıq. Bəs başqa nə serum ala bilərsiniz? Kollagen tərkibli bu serumu ala bilərsiniz. Bu nədir? Village Factor markasındadır. Village Factor da Koreyanın ən məşhur markalarından biridir. Burada 11 rəqəmi var. 11 nə deməkdir? Yəni ki, dünyanın 5 okeanında, 6 qitəsində harda bu məhsulun içindəki tərkibin ən yaxşı növü varsa, təzə bilin ki, marka gedir, oradan onu gətirir, o şəkildə istehsal edir. Məsələn, çay ağacı tərkibli bir kremdir düşünək. O zaman Village Factory gedir, çay ağacının ən yaxşısı Yeni Zelandiyada və yaxud da ki, Kenyadadırsa, onu oradan götürür, o şəkildə istehsala keçir. Və yaxud da ki, yosunların ən yaxşısı Yaponiyadadırsa, gedir, Yaponiyadan onu gətirir. Ona görə də Village Factory markası da güvənəcəyiniz, güvənlə alıb istifadə edəcəyiniz ən əsası çox təmiz tərkibli markalardan biridir. Village Factory-nin bu kollagen serumunu istifadə edə bilərsiniz. Kollagen haqqında danışacağım əslində çox şey var. Xüsusilə də 25 yaşdan sonra kollagenin faydalarını həm çox görmüşəm, həm də ki, çox eşidib, çox oxumuşam ki, kollagen dəri üçün nə qədər önəmlidir. Əgər dəriniz qocalsın istəmirsinizsə, daima gənc, nəmli qalsın istəyirsinizsə, mimik qırışlar üzünüzə düşsün istəmirsinizsə, o zaman kollagen serumları üz qulluq rutininizə əlavə etməlisiniz. Bundan əlavə, mən kollageni bilirsiniz ki, izləyənlər bilir ki, qida əlavəsi olaraq da istifadə edirəm. Toz şəklində hər səhər dururam, ac qarına içirəm. Hansı kollageni içirəm, necə içirəm bilmək istəyirsinizsə, o zaman Instagramda arzum@vl Arzum Vlı səhifəmi izləyə bilərsiniz. Burada qeyd eləyəcəm həmin səhifəmini. Və yaxud da ki, Arzum Mütəhas səhifəsini izləyə bilərsiniz. Çünki orada da tez-tez canlı yayımlar açıram və canlı yayımda siz xanımların suallarını cavablandırırım. Serumla qutardıq, keçirik nəyə?
Nəmləndirici kremlə quru dərilər üçün nəmləndirici krem çox önəmlidir. Yağlı dərilər üçün nə qədər su bazlı, yüngül nəmləndiricilər seçirdiksə, quru dərilərdə bunun tam əksinə daha biraz qalın teksturalı, daha biraz zəngin tərkibli baxın nəmləndirici kremlər istifadə etməliyik. Bir nəmləndirici krem olmalıdır ki, quru dərili xanım və yaxud da ki, bəy onu çəkəndən sonra dərisinin həqiqətən də nəmləndiyini, nəmə doyduğunu hiss etməlidir. Bunlar hansı ola bilər? Gəlin birinci dermokozmetik brendlərdən göstərim. Hansı ki, İsveçrədə, Avropada, Türkiyədə, apteklərdə satılır. Biri AVM, digəri isə Embrolis markasıdır. İki dənə çox yaxşı nəmləndirici krem. Embrolis markasından başlamaq istəyirəm. Çünki bu, tanıdığınız bir çox məşhurun, eyni zamanda dünyaca ünlü make-up artistlərin favorisidir. Dəriyə çəkirsiniz, mükəmməl nəmləndirir. Dəriniz qupqurudursa, qabıq-qabıq olursa belə, inanın ki, o qabıqlamanı ilk gündən aradan qaldıracaq. Dəriniz çox nəmli olacaq. Bunu nəmləndirici bazı olaraq makyajın altından da istifadə edə bilərsiniz. Nəmləndirici maska olaraq qalın qat çəkib, üzünüzdə 5 dəqiqəyə qədər saxlayıb yuya bilərsiniz. Və yaxud da ki, nəmləndirici gecə maskası olaraq gecə çəkib səhərə qədər saxlaya bilərsiniz. Belə deyim də, bir məhsul alırsınız, 4-5 cürə istifadə edirsiniz və ən əsası da hamısı da dərinizi gözəlləşdirməyə xidmət edir. Gəldik bir digər məhsula. Hailey Bieber'ı yəqin ki, tanımayan yoxdur. Justin'dən sonra, Selena'dan olan davalarından sonra bayağı bir məşhurlaşdı. Çox gözəldir, çox bəyənirəm həm stilini, həm makyajlarını. Yadınızdadırsa o bir ara üz qulu rutinində Avène markasının bu Sisal Fate kremini paylaşmışdı. Bu neynir? Dərini çox gözəl nəmləndirir, sakitləşdirir, qızarıqlığı aradan qaldırır. Dərdə əgər nəsə bir yara varsa, qızartı varsa, onları sanki müalicə edir, tez sağaldır. Çünki tərkibi məşhur Sisal ilə zəngindir. Bəs sisa nədir? Sisa bir otdur, hansı ki araşdırıblar və görüblər ki, şirlər bir-biri ilə dalaşdığı zaman, əgər üstlərində yara olursa, gedir özünü məhz bu otlara sürtür. Çünki bu otlar onların yaralarını daha tez sağaldır və beləliklə də həmin bitkidən artıq istifadə edərək insanların üz qulluq rutinində bunu gətirib çıxardırlar. Artıq üz qulluq rutinində də dərini sakitləşdirmək üçün, nəmləndirmək üçün, yaraları sağaltmaq üçün insanlar sisanın möcüzəsindən istifadə edir. Bu da Avène'in həm uşaqlara, həm böyüklərə uyğun olan ən yaxşı nəmləndirici kremlərindən biridir. İndi isə keçirik daha münasib qiymətə, amma keyfiyyətli olan nəmləndirici kremlərə hansını sizə məsləhət görərəm. Frudia markasına olan aşkımı artıq hər kəs bilir. Yenə də deyim, təmiz tərkib, vegan məhsul, heyvanlar üzərində test etmir və nəmləndirici kremlərin hər biri şüşə qabın içərisindədir. Ən əsası antioksidant özəlliyi var bu tip meyvə tərkibli məhsulların. Bu nədir? Avokadonu hamımız tanıyırıq, nəmləndirmə özəlliyini hamımız eşitmişik və bu da sırf avokado tərkibli nəmləndirici özəlliyi yüksək olan bir kremdir. Bunu da səhər və axşam istifadə edirsiniz, makyajdan öncə də istifadə edə bilərsiniz. Çünki videolarıma qədər hələ ilbiz şirəsi haqqında heç danışmamışıq, amma bir video çəkəcəm məhz ilbiz şirəsinin faydalarından danışmaq üçün. Çünki o qədər gözəldir, çapıqların müalicəsində, dərinin teksturasını düzəltməkdə, dərdə kollagen sintezini artırmaqda, pürüzsüz etməkdə, ləkələri aparmaqda çox-çox-çox gözəldir. İlbiz şirəsinin ən yaxşısı mənə elə gəlir ki, Mizonda, Cosrx markasındadır. Lakin siz münasib qiymətə yaxşı bir krem axtarırsınızsa, o zaman Farmstay'ə baxa bilərsiniz. Farmstay'in Snail Repair kremi müddət istifadə edəcəksiniz. Səhər və axşam çəkə bilərsiniz. Həm dərinin teksturasını gözəlləşdirir, həmçinin də çox gözəl nəmləndirir. Əgər siz də quru dərilisinizsə, ümid edirəm ki, bu videodan faydalanacaqsınız və üz qulluğunuza sizə lazım olan düzgün məhsulları əlavə edəcəksiniz. Bu arada keçən videoda bir qalibimiz vardı. Ondan sonraki bütün YouTube videolarım hədiyəli olacaq deyə bilərəm. Bu da o deməkdir ki, sizin də hədiyə qazanma şansınız artır. Əgər sizdən Arzun Beauty-dən 50 manat dəyərində hədiyə kartı əldə etmək istəyirsinizsə, bu arada hədiyə kartımız çox gözəldir. Hədiyə kartı əldə etmək istəyirsinizsə, o zaman kanalıma abunə olursunuz, videomu bəyənirsiniz, videonun altında öz rəyinizi bildirirsiniz. Beləliklə, növbəti videoda təsadüfi qaliblərdən birini mən burada açıqlayacağım. Həmin xanıma və yaxud da ki, bəyə bu 50 manatlıq kartı hədiyə edəcəm. Danışacağımız hələ çox şey var. Detallı
açıqlayacağımız hələ çox mövzu var. İstər üz baxımı olsun, istər saç qulluğu olsun, istərsə də makyaja aid nə suallarınız varsa, reydə bildirsəniz, əmin olun ki, hər birini tək-tək oxuyub dəyərləndirəcək. Videomu izlədiyiniz üçün çox sağ olun. Hələlik!